Neçə ildir serebral iflic və epilepsiya xəstəliyindən əziyyət çəkən 16 yaşlı Lalə Balanın sağalması üçün Azərbaycan xalqının dəstəyinə ehtiyacı var. Nənəsi Təhrif Məmmədova bildirir ki, Lalə yerimək və danışmaqda çətinlik çəkir. Onun isə artıq ailəsini dolandırmağa gücü qalmayıb. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, Lalə Balanın müalicəsi və gündəlik ehtiyaclarının ödənilməsi üçün ona yardım edilməsini xahiş edir. Şəhər buddan nə danışa bilmir, nə yaxşı gəzə bilmir, nə yaxşı yeriyə bilmir. Elə özümüz yetizdiririk, özümüz də aparıram, getirirəm. O, uşağın müalicəsinə lazımdır, yaşarışına lazımdır, iynəsinə, dərmənə. Kızdır. Bir gün işləyir, iki gün öldü, iki gün işləyir, üç gün öldü. Belə kömək lazımdır. İmkanı olanlara Allah kömək olsun, kömək eləsələr yaxşıdır. Yani imkan olsa heç lazım deyil. Amma imkan ərzində yerə olan kömək lazımdır.